Əgər kimsə, mən oradan buradan eşidirəm, yenə də başlayıb ki, məsələ öz həllini tapmalıdır. Bu münaqişə həll olunmayıb, çox yanlış və təhlükəli yoldadılar. Əgər həll olunmayıbsa, onda qoy bizə izahat versinlər, necə həll olunmalıdır. Biz hesab edirik ki, bu həll olunub. Artıq müharibə dövrü arxada qalıb. Amma buna baxmayaraq, biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq. Bu sözləri Prezident İlham Əliyev Xocasən qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə mənzillərin və avtomobillərin təqdim edilməsi mərasimindəki çıxışında söyləyib. Prezidentin çıxışını olduğu kimi sizə təqdim edirik. Və əgər kimsə mən oradan buradan eşidirəm, yenə də başlayıb ki, məsələ öz həllini tapmalıdır, bu münaqişə həll olunmuyor, çox yanlış yoldadır və təhlükəli yoldadır. Əgər həll olunmuyorsa, onda qoy bizə izahat versinlər, necə həll olunmalıdır. Biz hesab edirik ki, bu həll olunub və artıq müharibə dövrü arxada qalıb. Amma buna baxmayaraq, biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq. Və iyunun 26-sında silahlı qüvvələr günündə mən öz açıqlamalarımda bunu demişəm. Biz ordumuzla bağlı yeni planları həyata keçiririk. Ancaq biz hesab edirik ki, münaqişə həll olunub. Biz ərazi bütövlüyünü bərpa etmişik. Biz qələbə qazanmışıq. Bizim hər hansı bir gündəlikdə duran başqa bu gün məsələ yoxdur. Biz öz sərhədlərimizə çıxmışıq. Ermənistan-Azərbaycan sərhədini nəzarətə almışıq və artıq biz quruculu işlərə başlamışıq. Əgər kimsə deyirsə ki, münaqişə həll olunmur, gəlsin, desin, bunun həllini necə görür? Nə həll olunmur? Əgər dırnaq arası Dağlı Qarabağın statusuna söhbət getirsə, mən demişəm, Dağlı Qarabağ adlı Azərbaycan ərazisində ərazi vahidi yoxdur.